Zeytun bağları yağı, təbiətimizin sovqatı. Salam, mən Leyla Qəhrəmanova. Cərrah oftalmoloq tibb üzrə fəlsəfə doktoruyam. Badam Medical-dan sizi salamlayıram. Bugünkü mövzumuz 40 yaşından sonra bizim yaxına görməmiz niyə pisləşir? Əslində bu proses 33 yaşında başlayır. Biz 40-a çatanda gözün içindəki olan billur kirəzləşir. Kirəzləşmədən də gözün rəqəmləri əmələ gəlir və biz yaxını başlayırıq pis görməyə. Yaxını pis görmənin aradan qaldırmasının 2 dənə yolu var. Biri yaxına eynək taxmadır, ikincisi isə belə xəstələrdə bəzi əməliyyatlar tövsiyədir. Əgər yaxına görməniz sürətli pisləşirsə, rəqəmləriniz müsbət 1-dən sürətli müsbət 2, 3 və 4-ə qədər yüksəlirsə, siz həm də fikir verib hiss edirsinizsə, uzaq görmənizə də təsir edirsə, onda eynəkdən azad olma olar, əgər eynək taxmaq istəmirsinizsə. Bu halda biz gözün içinə işləməyən, kirəzləşən billurunuzu çıxardıb, ora xüsusi linzalar qoyuruq. Bu linzaların ismi, adı ağıllı linzalardır və buna bu əməliyyatdan sonra uzaq, yaxın və orta məsafə tam bərpa olunur və eynəkdən olan məhdudiyyətiniz tamamilə aradan qaldırılır. 40 yaşından sonra eynək məhdudiyyətindən qurtulmaq olar. Bunun bir yolu var. Əməliyyat olunub ağıllı linzalarla gözünüzün görməsini tam bərpa etmək olar. Amma əgər siz əməliyyat olmaq istəmirsinizsə, onda 2 eynəyə, 1 eynək taxmaq məcburiyyətindəsiniz.